Mən nazirlərin fəaliyyətindən qəti olaraq narazıyam. Cəmaət deyir ki, bu nədir? 5 manat pensiya artırıb, filan şey qalxıb olub 15 manat. Əgər dediklərimiz öz ifadəsini tapmayacaqsa və həyata keçməyəcəksə, biz bura nəyə yığışırıq? Nəyə danışırıq? Özümüzü göstəririk, quş qoyuruq ki, filan komitələrin icrası oldu. Cəmaatın dilində gəzən belə bir məşhur söz var. Hamı eşidib, kimsə deyə bilməz ki, yox, mənim xəbərim yoxdur. Cəmaat deyir ki, bu nədir? 5 manat pensiya artırıb, filan şey qalxıb olub 15 manat. Artırılmamış elə 5 manat alırdıq da. Belə sözlərin yayılmasına imkan vermək olmaz. Bu o deməkdir ki, gördüyün isbatlı bir işi zayləyib atırsan çölə. İzahat aparılmalıdır. Cəmaat televizorda bu şeyləri eşitməlidir, anlamalıdır və dərk eləməlidir. Hörmətli Ziyafət müəllim, mənim ünvanına söz deyəcəyim nazirlərin heç biri burada yoxdur. Məşhur sözümüz var da, dəyirman bildiyini eləyir, çax-çax baş ağrıdır. Yenə həmin dalğa, həmin koordinat. Yenə Milli Məclis, yenə noyabr ayı, yenə büdcə məsələlərinin müzakirəsi, eyni ilə keçən ilki mənzərə və ondan əvvəlki mənzərələr. Əgər dediklərimiz öz ifadəsini tapmayacaqsa və həyata keçməyəcəksə, biz bura nəyə yığışırıq? Nəyə danışırıq? Özümüzü göstəririk, quş qoyuruq ki, filan komitələrin icrası oldu. Onsuz da plenar iclasda bu sözlər deyiləcək. Amma bəzilərin burada onların özünə demək lazım idi ki, bunlar dərk eləsinlər, başa düşsünlər. Mən nazirlərin fəaliyyətindən qəti olaraq narazıyam. Hansı nazirin? Məsələn, Mədəniyyət Nazirliyi. Niyə? Mən keçən il plenar iclasda dedim ki, bir dənə faktı deyəcəm və bundan başqa heç nə deməyəcəm. Saxlayıram qalanın plenar iclasa. Dedim ki, Mərkəzi Şəhər Kitabxanası və Uşaq Kitabxanası 87-ci ildə tikilən bir binada cəmləşiblər. Oturublar orada. Bu cəmaatın, üzr istəyirəm, deməliyəm də, deyirsiniz ki, məsələ, mən də məsələnə cavab verirəm. Bu 32 nəfərdən ibarət 2 kollektivin sanitar qovşağı yoxdur. İnsanlar zəruri ehtiyaclarını ödəmək üçün kitabxanadan çıxıb sağa, sola, önə, arxaya evlərə girirlər. Xahiş eləyirlər, yalvarırlar, əzab çəkirlər. Ay, yekə kişisən, keçən il dedim də bunu sənə. İstəyirəm, Səyyad müəllim. Vay, belə şey olar. Onda biz bura nəyə yığışırıq? Yazışmayı yaxşı başa düşdük. Söz demişəm, mən deputatam. Sən məni niyə utandırırsan onların yanında? Mən onlarla qarşılaşıram. Yapın böyründədir o kitabxana. Yapı gedirəm, qərargahımdır. Mənə deyirlər ki, müəllim, nə oldu? İroniya ilə, belə xoşa gəlməz bir tərzdə, replika ilə. Ziyafət müəllim, mən niyə biabır eləyir? Məni niyə utandırır? Mən o cəmaatın sözünü dedim keçən il. Üstündən bir il keçir, çöp üstünə qoyulmayıb. Sən nazir olaraq hamıya aiddir. Yaşından asılı olmayaraq o camiyənin ağsaqqalısan, böyüyüsən, rəhbərisən, onlar da sənin ailə üzvlərindir. Sən necə razı olursan ki, sənin ailə üzvlərin o cür miskin günə qalsınlar? Axı bunu həll edib ortalığa çıxartmaq 2 ya da 3 min manatın başındadır. 5 mindən yuxarı tenderləndir o işləri görmək üçün. Aydındır. Amma 5 minə qədər nazirlik, sən bunu həyata keçirə bilərsən, mən bunu sənə Adil Kərimli bağışlayaram, öz adına baxı, Adil Kərimli. Hanı sənin adilliyin? Hanı sənin kərimliliyin? Allahın 99 adından ikisini daşıyırsan. Belə olmaz. Bir dəqiqə götürürəm də yaxşı, aydındır. Dediniz,